düşündü ki sen müştərisən. Hə. Ona görə də gözləmirdi ki sən bu tərəfdən gələsən. Aha. Gəldin. Maşının sol tərəfinə yaxınlaşdın. Sükan olan qapını açdın. Yoxsa hansı qapını açmışdın? Bu sükan olan qapı. Aha. Maşının qapısını açdın. Sağda var. Sağ əlindən açdın qapını. Maşın. Sağ ayağına saxlamışdın. Sağ əlində. Necə saxlamışdın əlində? Gələndə çıxardım. Hansı harda sat? Harda çıxartmışdın bu saat? Gələ gələ çıxartmışdın. O yol boyu gələ gələ, biləyimin içindən çıxartdın yavaş yavaş. Çıxartdım burada. Bu aşağıdan. Öldürmək kimi alırmasın. Deməli, qapını açandan sonra gördük ki, maşın içində oturur. Təhlükəsizlik kəmərini bağlamışdı. Fikirlənmədin yoxsa onu? Deməli, sol əlinlə bir dəfə vurdun, da onları? Hansı ayəsinə vurdun? Vurandan sonra ama gördün ki, hansı nariyəsə dəyin gedir. Deməli, sağı vurdun, ondan sonra sağı çəkdi, maşın qapısı açıq qaldı. Qapıymıyam, o yadımda böyle. Fikir verməli. Sənə nəsə deyədi həmin vaxtı, yoxsa yox? Ondan sonra hansı istiqamətdə davam elədin burada? Aşağıdır. Bu istiqamətdə davam elədin. Biraz yüksək səslə danış. Bunlara heç nə demədim. Tuncayla kim var idi orada bulağın yanında? Tuncayla etibar yanmış. Bunlara heç nə demədim. Tuncayla etibara bu arada heç nə demədim. Gəldi yavaş yavaş yuxarı qalxdı. Və niyə yuxarı qalxırdınız təzdən bura? Baxdı, baxdı, baxdı. Orada yavaş yavaş gəldi. Bu istiqamətdə niyə gəldiniz ad çəkmək şəxslərinə? Burada gəldim. Nizam. Nizaf gün evində qalmaq istəyirdi, ona görə bu tərəfə gəldiniz. Oradan gəldiniz də. Oradan gəlib çatanda nəyi gördünüz? Buradan maşın. Tuncayla bir də ki, etibarla maşına yaxınlaşanda sənə bildirdin ki, mən bu, saxlamışam, mən vurmuşam. Tuncay, sənə söz vermişdim deyə vurmuşam. Heç nə demədim. Həmin vaxtı narkotik vaxtı da qəbul eləmişdin, da vaxtı? Harada qəbul eləmişdin? Evdə qəbul eləmişdin. Ondan əvvəl araq içmişdin. Başqa nə qəbul eləmişdin? Evdə kokos narkotik vasitə istifadə edilmişdin. Vurmaq yoxsa öldürmək? Mən vurarım. Sən vurarsın. Bıçaqla vurmaq söz vermişdin, yoxsa şillə vurmaq? Yox, tamam. Thank you.